44 gün boyunca savaş təkcə ön cəbhədə getmədi. Arxa cəbhədə də vətənini sevən, uğrunda canından, malından keçməyə həmişə hazır olanlar döyüşürdülər. Əllərindən gələni əsirgəməyərək, orduya dəstək göstərərək. Belə könüllü fəallardan biri də Astara rayonunun Ocakəran kənd sakini Şahlar Hüseynov idi. O, vətən müharibəsi zamanı müzəffər ordumuza dəstək olmaq üçün şəxsi avtomobili ilə dəfələrlə ön cəbhəyə yardım aparıb. Özü isə bunu çox böyük fədakarlıq saymır. Vətən müharibəsi başlayan gündən, sentyabrın 27-sindən, hər bazar günü cəbhə bölgəsinə, kənd cəmatının dəstəyi ilə, qardaşların dəstəyi ilə, əlimizdən gələni ordumuz üçün elədik. Xırda bir şey də olsa, yəni yardımlar apardıq, yəni bununla özümüzə hardasa müəyyən qədər təsəlli tapırdıq, yəni bizim də bir rolumuz olsun bu qələbədə. Və şükür olsun, gözəl bir nəticə əldə olundu. Əsasən Tapqara qoyunla gedirdik, yəni 4 dəfə ora getdi, bir dəfə yolumuz Ağcabədiyə düşdü, ondan sonra da axırıncı yardım apardığımız yer Füzuli rayonu oldu. Horadiz qəsəbəsinə getdik və gözəl bir günə təsadüf elədi 8 noyabra və orada biz Şuşanın alınmasını işitdik. Həqiqətən də böyük bir sevinç, böyük bir qürur hissi idi. Azərbaycan ordusunun hərbi hissələri, xüsusilə də ön xətt bölmələri bütün təminat növləri ilə tam təmin olunsa da, əlavə yardıma ehtiyac olmasa da, xalqımızın döyüşçülərimizə möhtəşəm və hər tərəfli dəstək böyük ruh yüksəkliyi yaratmışdı. Maddi və mənəvi cəhətdən əskər və zabitlərimizə yardım etmək üçün vətəndaşlarımız yarışırdılar sanki. Nəticədə heç vaxt unutmayacağımız kadrların, hekayələrin şahidi olduq. Şahlar Hüseynov da xalqla ordu arasında kiçik bir körpü rolunu oynadı. Yardım karvanlarının öndə gedənlərindən oldu. Müzəffər ordumuzun qələbəsi ilə bitən müharibədən sonra isə o, təmənnasız olaraq şəhid ailələr və qazilər üçün sərnişindaşma xidmətini yerinə yetirir. 12 ildir Bakı Astara sərnişindaşma ilə məşğulam. Müharibədən sonra belə bir qərara gəldim ki, mən də öz missiyama davam edeyim və günü bugün bizim qürür mənbəmiz olan qazilərimiz, şəhid ailələrimizin ailə üzvlərini ödənişsiz Bakıdan Astaraya və Astaradan Bakıya aparıb gətirim və bununla da özümə bir balaca olsa yəni, mənəvi təsəlli tapıram ki, yəni, mən də düzdə onların borcunu qaytırmaq olmaz heç vaxtı, amma yenə əlimdən gələni eləyirəm və bununla özümə rahatlıq tapıram, belə deyək. Və bununla, belə deyək, bir zövq alıram, həqiqətən də. Talışqanda döyüşmüşəm, Suqoşan döyüşmüşəm, oktavunası Suqoşan yaralanmışam. Yaralandığım müddətdən sonra mənim qospitala apardılar, ondan sonra da evə buraxdılar. Evə baxdan sonra neçə dəfələrlə xəstəxana getmişəm. Çox sağ olsun, Şahlar bəy də bizdən pul götürməyib, bir tək mənlə yox, digər qazilərdən götürməyib. Allah razı olsun, arxa cəbhədə olsa da belə, yəni bizə köməkliyə eləyiblər. Şahlar Hüseynov müharibə zamanı yolda başına gələnləri, işğaldan azad olunan torpaqlarımızda gördüklərini danışanda elə bil təkrar yaşayırdı xatirələrini. Bir də övladları ilə fəxr etdiyi çox bəlli olurdu. Onun oğlanlarından biri sərhəd qoşunlarının zabitidir. Övladlarını da özü kimi yardımsevər, vətənpərvər böyüdüb. Tural Kərimov, Rövşən Əzimov, İqrar Evazov, APA TV.